Salam Məleykim, hər vaxtınız xeyir olsun. Mənim bir müraciətim var sizə, oğlum. Mənim əziz balalarım. Mənim oğlum Ağayev Xəzər Həsənoğlu. 2016-cı ildə uşağı aldadıblar, göndəriblər Suriyaya. Göndəriblər, çıxıb gedib. 2016-cı ildə gedəndi bu uşaq. 24 yaşı var idi o vaxt gedəndə. 90-cı təvəllüddü. Bir xəstə uşağı var, o uşağı mən baxıram. Mənim uşağımın ortalığa çıxmağına görə sizdən xahiş edirəm. Orada əsarət altında qalırdı, qorxurdu, çəkinirdi, evinə də danışırdı beləncik. Qorxa-qorxa, yan dörüsünə baxa-baxa kimsə vurar, eləyər. Gedəndən sonra çox peşman oldu oğlum. Mənim balam çox peşman oldu. Ancaq geriyə gələ bilmədi. Bilirdilər ki, o geriyə necə olsa addım atsa, onu vurarlar. 2019-cu ilin mart ayında elə bir ki, Bağuzun mühasirəsi vaxtı onu çıxartdılar, mühasirədən çıxartdılar. Onu aldatdılar, dedilər səni kömək eləyərik, keçərsən də, harasa çıxarsan. Aldatdılar uşağı elə bir ki, o vaxtdan təslim elədilər. Bilmirəm, PPK-lara təslim eləyiblər, ya yeri deydi, kimdi, onlara təslim elədilər. O vaxtdan uşağın səs sorağı yoxdur. Xahiş edirəm sizdən, artıq dərəcədə kimin əli necə çatırsa, bu uşağımdan mənə bir xəbər versinlər. İndi 3 ildir uşağın səs sorağı yoxdur. Ancaq oradan buradan eşidirəm ki, uşaq haradasa Suriyadadır, ya İraqdadır mı, Hasakidədir mi, haradasa əsiridədir, düşərgədədir. Allah bu dövlətimdən də xahiş eləyərdim ki, nə olar da uşaqları geri qaytarsınlar, geri götürsünlər, gəlsinlər burada cəzalarını çəksinlər, orada qalıb çürüməsinlər ingilislərin əlində. Yalvarıram sizə. Mənim uşağımdan mənə bir xəbər verin. Nə olar, qurbanınız.